Son dövrlər uşaqlar istər tədris, istər asudə vaxtlarını keçirmək üçün əsasən smartfon, telefon və planşetlərdən istifadə edir. Bu da öz növbəsində azyaşların gözlərində yorğunluq və zəifləməyə gətirib çıxarır. Həkimlər isə xəbərdarlıq edir ki, erkən yaşlardan elektron cihazlardan istifadə edən uşaqları daha ciddi problemlər gözləyir. Uşağın 3 yaşı var. Bir neçə söz deyir, amma cümlə qura bilmir. Demək olar ki, günü telefon oynamaqla keçirir. Desəm ki, Kübra telefonu alır, fisio telefonu alır, gedər 2 saat, 3 saat, yəni mane olmaz mənə. Müasir texnologiyalar həyatımızın ayrılmaz hissəsinə çevrilib. Onların bizə faydaları olduğu kimi zərərləri də var. Uşaqlarda görmə və danışıq problemlərinin çoxalmasının başlıca səbəbi kimi telefon, planşet və bu kimi rəqəmsal texnologiyalar göstərilir. Bu cihazlar həm də uşaqlarda tənbəllik, özünə qapanmaqla sosial aləmlə əlaqəni tamamilə kəsməyə qədər gətirib çıxarır. Həkimlər deyir ki, uşaqlar çox vaxt ailə üzvlərinə baxaraq onların etdiklərini təkrarlayırlar. Ona görə də ilk olaraq valideynlər həyat tərzlərini dəyişdirməlidir. Mümkünsə uşağın yatma saatına qədər televizor izlənməməsi lazım. Siz mümkün olduqca telefondan istifadə edəməməniz lazım. Hələ uşaqlara planşet alınması, telefon qabağında yemək yedirilməsi, bunlar heç də qəbul edilə biləcək bir şeylər deyildir. Mən bütün xəstələrimə, yəni 2 yaşa qədər mümkün olduqca telefonlarla və yaxud da videolarla və yaxud da televizorla tanışdırılmamasını məsləhət görürəm. Görüntü şəklində olan texnologiyalar bu uşaqların nevrolojik inkişafına ciddi bir şəkildə mənfi təsir göstərir. Oftalmoloq Aynura Əliyeva deyir ki, müraciət edən uşaqların 90%-i smart telefonlardan, planşetlərdən, istər tədris, istərsə də asudə vaxt keçirmək məqsədindən çox geniş istifadə edir. Bununla əlaqədar olaraq bu cihazlardan istifadə edən uşaqların gözlərində yorğunluq, zəifləmə halı müşahidə olunur. Biz oftalmoloqlara ümumiyyətlə 3 yaşına qədər uşaqların nəinki görməsinin inkişafına, hətta onun əqli cəhətdən adaptasiya, ünsiyyət qabiliyyətinin inkişafı cəhətdən də 3 yaşına qədər uşaqların belə smartfon, planşet, yəni rəqəmsal cihazların istifadəsinə qətiyyən icazə vermirik. Valideynlər diqqət yetirməlidirlər ki, miyop uşaqlar görməsindən əziyyət çəkən uşaqlar vaxtlarının çox hissəsini yaşıllıqda, təmiz havada keçirsinlər və keyfiyyətli və imkan daxilində orqanik qidalarla, vitaminli qidalarla təmin olunsunlar. Uşaqların gec danışması, nitqində qüsurların olmasının əsas səbəblərindən biri də ailədə uşaqlarla ünsiyyətin qurulmamasıdır. Mütəxəssislər məsləhət görür ki, uşaqlar önəmsiz danışsa belə onu diqqətlə dinləmək lazımdır. Şəlalə Ağaşirinova, Ramin Şahbazov, Tural Qasımov, ATV Xəbər.